Rusiya sülhməramlı qüvvələrinin nəzarətində olan Azərbaycan ərazilərindəki qanunsuz erməni silahlı birləşmələrinin əsgərləri bir neçə gün əvvəl Şuşanın Sarıbaba kəndini tərk edib gediblər. Nəticədə kənd hazırda müdafiəsiz qalıb. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu haqda kənd icmasının rəhbəri Artak Akopyan bildirib. Kənd müdafiəsiz qalıb. Şayələrə əsasən əsgərlərimiz mövqeylərdən ona görə çəkilib ki, azərbaycanlılar da 3 kilometr geri çəkilsin. Amma hələlik heç nə baş vermir deyə o deyib. Akopyanın sözlərinə görə müəyyən vaxt Rusiya sülhməramlıları kəndi müdafiə etmək üçün gəlib, amma sonra onlar da gedib və daha geri qayıtmayıblar. Sarıbaba kəndi Laçın-Xankəndi yolunun yaxud Laçın dəhlizinin şimalında yerləşir. Ona ən yaxın yaşayış məntəqəsi Göytala kəndidir. Eyni adlı dağın ətəyində yerləşən Sarıbaba kəndində vaxtı ilə ermənilər məskunlaşdıqdan sonra onun adını dəyişib və kənd 1992-ci ildə işğal edilib.